Salam hörmətli izləyicilər. Bu günləri Binəqədi rayonu Binəqədi qəsəbəsində 182 nömrəli məktəbin yanında 2 mərtəbəli həyət evimizi sizə təqdim edirik. Buyurun ətraf baxaq. Evimiz 3 sot torpaq sahəsinin içində yerləşir. Tələb. Evimiz Binəqədi rayonu Binəqədi qəsəbəsində. Astanovka dayanacağı yaxın bir məsafədə çox bir qiymətə satılır. Gözəl bir qiymətə verir. Bir daxil olduq evimizə. Buyurun müəllim, gəlin. Girəcəkdə daxil olanda 3-ün 4-ə bir gözəl mətbəximiz var. 3 metrin 4 metrin mətbəximizdir. Evimiz tam ideal mühitdir. Binəqədi mərkəzi aslında. Evimizin podvalına bir baxaq. Evimizin geniş bir podvalı var. Hamısı ətraflı gəzə bilirsiniz. Burada solda sanitar qovşağıdır, çəkək. Baxdı ikinci mərtəbəyə. Baxdı ikinci mərtəbə 1, 2, 3. Burada gözəl 5-ə 5-ə bir zalımız yerləşir. 5 metrə 5 metrə zalımızdır. Dördün dördə bir istifadə edin. 5-in 5-ə bir istifadə edin. Evimiz 2 mərtəbəli həyət evidir. Düz deyilmi? Doktor müəllim. Doktor təbii. Burada sağda istifademiz var. Solda sanitar qovşağıdır. O şey çatı qədər də bu sayılır. Lampiçkası yoxdur da bu. Hə. Bir dənə də 5-in 4-də lampiçkası yanır. 5-in 4-də də bir otaqdır burada. O şey çatı oldu, öyle mi? O şey çatı oldu. 2 mərtəbəli 5 otaqlı həyət evidir. Yuxarısı da mansard, qalxaq mansarda. Qalxmıyor mansarda. Bağlıdır. Bağlıdır. Hə, mansard. Yuxarıda da mansard var bir dənə. Neçə mansardı? Böyük mansardır böyük. Remontdur da. Remontsuz. Yuxarıda da mansardı var, 3 mərtəbədir. Yuxarıda mansardı remontsuzdur. 5 otaqlı evdir, 182 nömrəli məktəbin yanında. Gözəl bir qiymətə satılır. Şok bir qiymətə. 125 min manata. Real alıcıya şok qiymətinə verəcəm bu evi. Neçə yol olsun, hədiyyə edəcəm real alıcıya. Evdə mebellərin bəzi əşyaları qalır. Kombi, qumfla mebel, kondisioner, plazma televizor hədiyyədir. Şok bir qiymətə. Profildə nömrələr var. Zəng edin, gəlin baxaq. Çox sağ olun.